Salam, dəyərlı Azərbaycanlılar, hər birinizin salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dədir. Partiyiniz Bakının deməli aktyoru, indi də sədri Tahir İmanov var. Belə bir üzdənıraq. Bu çıxıb nə deyir? Deyir ki, dırnaq arası müxalifət, nə bilim, mən ə, deməli heç vaxt imkan vermərəm ki, bunlar hakimiyyətə gələ. Qariman. Qulağı vaç, yaxşı eşit. Sən şuşalısan, amma sən şuşalıların adını batırma, ay şərəfsiz, ay oğuraş, ay özünü tanımayan əclaf. Sə kedi botlarının qarısında İlham Əliyevlə, prezident dün adamla bir yerdə oturanda şuşalı niyyət elə bilmirdin. Ay evindən bir xəbər, ay yüzdən rahat. Sənə nə söz desəm yaraşır. Çünki o sənin haqqındır sən onu haqq qələmisən. Azərbaycanın günləri xalqı acından pis vəziyyətdədir. Niyə İlham Əliyevə demirsən bu sözləri ki, İlham Əliyev, bəs də ölkəni talanırdın. Bəs də Azərbaycan xalqını ağlar günə qaldın. Ağlar günə qalasınız sizi İlhamla səni Tahir İmanov. Ha şərəfsiz. Ay nə bilm kimin belindən əmələ gələ. Nə deyim sənə də. Sən Bu müxalifətin 1 faizini elədiyini eləmisən bu vaxta qədər? Hə? Sən siyasi məhbuslara bəkim yardım göndərmisən? Bəkim şəhid ailələrinə yardım vermisən? Bəkim Qarabağ qazilərimizin kiminsə əlindən tutmusan ay oğraş. Altı ağazda Qubada kəyf eliyirdin 2007-ci ildə. Yanında da bir dənə oğlan var idi. Hə? Azərbaycan xalqının pullarınızı xərcləyirdiniz, səfəliyirdiniz ora-bura. Şərəfsiz, gedin özünüz tanın. Sən oğraşsan, sən bir qeyrətsən, sən şuşalı ola bilməzsən. Sən Ermənistan-dan dönməsən. İlham Əliyevlə sənin əvvəlki əlaqələrini də bilirik. Əvvəl qardaş idiniz. Bəli, əlbəttə sənə sərf eləməz İlham Əliyevin getməyi, çünki bilirsiniz ki, Demokratik Azərbaycan yaranda hamınız qanun qarşısında cavab verəcəksiniz. Bu millətə nə qədər xəyanət eləmisiniz siz? Siz Azərbaycan xalqının 1 nömrəli düşmənlərisiniz. Bu günləri Azərbaycan diktatorusasını ayaqda saxlayan məhz sənin kimi şərəfsizlərdir. Tahir Mənav. Ağıllı ol və fikrini ona buna vermə. Kanala abunə olun əziz izləyicilər və videolarımızı bəyənin və paylaşın buyu hər kəs izləsin və hər kəsə sözümüz çatsın ki, Tahir İmanov kimi şərəfsizlər Azərbaycanda hələ də mövcuddur və olmaqdadır.